Nigargəri mənim bir dənə mənə bir məşuqədir yəni. Yaxşı, mən heç vaxt bundan ayrışa bilmərəm. Yəni bu Allahın bir lütfü idi ki, mənim məsir zindagimi əvəz elədi. Bəli. Və gələrdim nigargəri ilə aşina olardım. Və hala söhbətlərimdə deyəcəm ki, yəni həmişə bu nigargəri idi ki, məni dönbal elədi ta inki mən gələm bunu tapam. Pəs məşuqəm. Fiş eləmirəm bundan yuxarı vacə tapasına yer. Siz həm nəqqaşsınız, həm müəllimsiz, həm müəssisat xeyriyyədə çalışırsınız. Bunların nəcürəsi müdiriyyət eləyirsiniz. Bu günlük və ruzanə fəaliyyətlərinizin kənarında və bircə bu şərait cismani ki varız. Sal 90-dan varid müəssisə xeyriyyə Canlısaran olmuşam ki, orada istihdam olmuşam və neçə illərdir ki, orada məşğuluq və bu üçün mən üçün neçə illərdir sal 87-dən ki varid bu hər şeyin nəqqaş və nigargəri olmuşam və sal 94-dən bu yana varid amuzəş olmuşam ki Nəqqaşı nigargər. Bəli, amuzəş verirəm. İndi ki özümün amuzəşgahım vardı və orada həm məşğul tədrisik, həm də ki demək olar ki bu ildən də varid məsmui amuzəş pərvəriş olmuşuq ki, əlanda ki mədarisdə məşğul tədrisik. Xub ay əzimi, əgər müvafiq olsaz gedək o hadisədən söhbət eləyək ki, onun əsərində mütəəssifانه siz əlləriniz əldən veribsiz. Neçə yaşınızda ittifaq düşdü? 10 yaşımda bu ittifaq düşübdü ki. Yəni neçə il bundan qabaq? 23 il. 23 il. 81-də. 81-də. Mən həmişə deyərəm ki, mən 1370-də dünyaya gəlmişəm. Bəli. 1381-də dünyaya gəlmişəm. Vəli ikisi də vaqəən gözəl təcrübə idi. 1370-də əllərimlə dünyaya gəlmişəm. 1381-də əlsiz dünyaya gəlmişəm. Mən əllərimlə yaşamışdım. Əllərimlə özümü nəvaziş eləyirdim. Əllərimlə qəza yeyirdim. Əllərimlə bazihay bəçəgi əncam verirdim. Və çoxlu işlər üçün gözəl xatirələr var da və əllərimlə nəqqaş çəkirdim. Və heç vaxt yadımdan çıxmaz ki, əvvəlin caizəyi ki aparmışam, əvvəl ibtidai idi, nəqqaşdı. Hadisədə در واقع biz neçə dənə uşaq idik, mədrəsədən çıxmışdıq, çağırım ibtidaini oxuyurdum və biz oynayırdıq. Dilbərgdə ki var idi orada, o sefaz idi demək olar ki, fişar qəvi idi və onun kənarını oynayırdıq. Öz dilimiz gizlənpaç deyərlər, şoba deyərlər. Orada oynayırdıq bunları və məni orada bu ittifaq düşür ki, məni bərqi tutur. Dəqiqən hadisə yadıma gəlmir ki, biz hala çıxırdıq Dilbərgə, düşürdük aşağıya. Mən ta gözlərimi açdım ki, özümə gəldim, bir zaman gördüm bimaristandayım. Yəni heç də bilməmişdim. Bu kətdə bu ittifaq düşmüşdü da. Bizim kəndimiz Rustaya İşabadda bu ittifaq düşmüşdü ki, məni gətirirlər bimaristana və Mərəndi bimaristanindən da müntəqil eləyirlər Təbrizə. Bimaristana da bir müddət yatandan sonra deyirlər ki, bunun görə əlləri qət olur. Atadır da, anadır, qəbul eləyənmir. Və heç vaxt yadımdan çıxmaz ki, bunu mənə həm tərifliydə, həm gözümlə gördüm ki, atama bu macəranı tərifləyəndə yıxıldı bimaristanda. Ki bunun əlləri qət oldu. Çünki
çox çətindir təhəmmül etmək. Bəli. Və günbəgün gördüm ki, xanvadəm bu moriddə atam, anam, qardaşlarım, bacılarım az hazır ruhu rəvanı bəhəm yedilər. Of da təhsilləri oldu. Siz özünüz nə vaxt bildiniz ki, əlləriniz qət olubdu? Əslən bilirdiniz ki, bu Yox, ittifaq düşəcək. Mən bilirdim ki, bilirsiniz nə cür idi? Uşaq idim. Və məni sonra bimarstanda mürəxəs eləyirlər. Ta bir də düşür tapalar ki, çarə qıla. Əllərim ki, qət olmuyor. Hətta atam gel Keşvər Almandan məsələn irtibat tapdılar, oradan söhbət elərlər və Hollandiyadan söhbət elərlər ki, deyirlər ki, çarə yoxdur ki. İkisi ilə müntəqil ilə xarici keşvər ki, mənim əllərim qət olmuyor, dərman olar ki və çarə yox idi. Çünki mənim əllərim kamil qurumuşdu və o imkan yox idi ki, mənim əllərim düzələ. Ona görə mənim əllərim düşür şərab yolunu gəldilər, tapdılar. Allah səlamət eləsin milləsini. Doktor Şərabiyonlu məni bimarstanı Şəmsidə əllərimi qət elədilər. Neçə saatlarda ki, mənim əməlim çəkmişdi ki, əllərimi qət elədilər və həmişə də arzum buyurdu ki, əllərimin yerini biləm hardadır ki, bilmirəm bu ləhliyət. Nəsə? Çox söverərdim ki, məsələn, harda qoğulayıblar bunu. Demədi elə biləsə. Getdim soraqlaşdım da. Ya əmdi deməllər, ya bilmirdilər. Bəd az bu ittifaq çox təsirgüzar idi xanvadəmdə və özümdə də ki, düzdür, o ləhzələr hamı mənim kənarımda idi. Bəli. Və bu yerə yetişdim ki, çünki uşaq idim da, dedim əllərim rüşd eləyəcək. Rüşd eləyəcəkdi. Və o yerə yetişdim ki də bildim ki də yoxdur. Əllər rüşd eləməyəcəkdi. Bu əlləri ki, olanın oynamışdınız, nəqqaşı çəkmişdiniz, hətta caizə almışdınız, indi yoxdular. Baxır, və rüşd də eləmirlər. Mən çox çətinlik çəkmişəm və hənuz da çəkirəm. Yəni bu Allahın şayət mənə çox sevir də, çoxlu imtahanlar alır məndən. Bunu deyə bilirəm ki, mən bəd az bu ittifaq müntəqil elədilər Şəhristanı verəndə. Orada ki, bir müddət təhti dərman idik. Mən həmin ruyə təxti bimaristan başladım yazmağı. Ata-anamdan dərxast elədim ki, kitablarımı, dəftərimi zadımı tapın, gətirin, mən oturum, yazım bunlar. Təxti bimaristan ruyə təxti bimaristan. Əvvəlin var istəsiz, yazasız müntəha bu dəfə ayıqlarsınız. Bunu deyə bilirəm ki, bunu da deyim ki, xanvadə mənim kitablarımı yox eləmişdi. Mən qozaşdan heç radım qalmayıbdı. Yəni, kitablarım mənzurum, heç rad dediyəndə ki, qozaşda heç vaxt ki, silinməz. Bəli, kitablarım radım ala gizlətmişə ki, bir müqə narahat olmayam. Ya məsələn, həm klaslarım radımı görəcəm məclisin, ya mən narahat olmayam. Bəli, bir dənə baba dəftər aldı, getdi və xudkar o metod təhiyyə elədi. Bu yer təxti bimarisini başladım yazmağa. Mən vaxt ayağım ilə istəyirdim xudkarı götürəm. Bunu nə xanvadə dedi, nə bir nəfəri ki, deyə ki, məsələn, ayağı ilə götürüyoruz. Mən həmişə deyim bunu, yəni Allahın öz dediydi ki, mənim zehnimə saldı. Ki, sən ayağı ilə başla. Mən ki, başladım, xudkarı götürəmirdim. Anam mənim xudkarı qoydu barmaqlarımın arasına və mən istəydim öz adımı yazam, rəhimi yazam. Hey xudkar düşürdü, anam dubara xudkarı qoydu ayaqlarımın arasına. Düşürdü, qoydu və o qədər bir dənə rəyi yazmaq mənə o qədər çətin idi ki,
saf yazan var mı? Bir dənə vərəqiyə məsələn yerləşdirəmədim rəhimi. O qədər yekə yazırdım. Bəli, təlaş, təmrin ta buraya yetişdim ki, əlan mən bir dənə çehrə çəkirəm ki, əndazə naxun. Pəs Mən- dərsinizə idamə verdiniz, yəni mədrəsəyə Mən- getdiniz. Bir il tərki təhsil ki oldu. Tərki təhsil demək olmaz. Ki təhsilatımdan qaldım da bəna bir şərait. Bəli. Ki bir ildən sonra idamə təhsil. İdamə təhsilim bu cür olubdu ki, məni adlı mədaris qəbul eləmirdi əvvəldə. Məni yolladılar İstihsai mədrəsəsinə. Orada bir seri hala imtahanat aldılar məndən. Bəli. İmtahanat da test, yox nə bilmirəm. Hala huşi imtahan aldılar və yadımda ki, böyük qardaşımla getmişdik. Böyük qardaşıma buyurdular ki, bu cür burada səbtnam eləməyə, bu cür adlı mədarisə dərs oxu. Çünki bunun huş və təvanayı o qədər yuxarıdır ki, bu adlı mədarisə biz bir dənə namə yazdılar ki, o namədə fikrim əlan da pərvəndələrimin içində qalır ki, o namə ilə mən adlı mədarisə dərs oxudum. Ki mən mədarisə vardı oldu, əvvəldə çətin idi biləmək üçün. Bəna bir şəraitim klasda oturmaq da çətin olurdu biləmək. Yəni Bəli. rahat deyildim. Əvvəldə imtahanımı mən deyərdim, biri yazardı. Bir dənə məsələn mən ki Cahar İbtidainin idaməsini verdim. Sevim İbtidaini danışamızı gətirərlər ki, mənə məsələn köməklik eləyə bilməsin. Mən deyərdim o yazardı. Munşir yerdilər də olur. Bəli, mən imtahanımı ödü deyərəm yazarlar və varid olduq rahnamaya. Yadımdadır ki, məndən ki təkalif alarlar, pəncüm ibtidai rahnamada. Mən təkalif almazdı müəllimlərimiz. O bunların lütfləri idi, məhəbbətləri idi ki, istəmirlər mən əziyyət çəkəm də. Bəli. Xoş insanda ehsas olmasa insan heysatdır. Bunlar da o ehsasları mənə göstərdilər, məhəbbətləri mənə göstərdilər. Bəli, mən təkalifimi əncam verdim, yazırdım, apardım. Bir də məsələn o cümləyə ki bir sətirdə yer verir olurdu. Mən 2 sətirdə, qalan 3 sətirdə yer verir bildim. O qədər yekə yazırdım. Bəli, təbii. Xoş. Mən apardım bunlar mən mütəvəccüh olmuşdum ki, bunlar baver eləmirlər. Və bir gün oraya yetişsə ki, mənə deyirlər ki, bir müəllimlərimizin biri dedi ki, axı siz özünüz nə qarşıdakısınız ya yazırsınız deyin bəli. Deyir, axı imkanı yoxdur, axı biz istəyirsiniz təkalif var. Deyim, işgal yoxdur, mən deyirsiz burada əncam verim. Deyir, nədir? Bir şey tapanmalı, yadımda ki, 2 dənə ruznamə var idi. Ruznamə saldılar kəfə klasa, otdum ruznamənin üstündə. Ala dəftər verildi, mən başladım burada bir dənə yazdım, həm də bir dənə nəqqaş etdim. Yadımda danışığımızda tökülmüşlər başıma, nə qədər gözəl hissi var idi. Ki hamımızı kef eləyirdi, nə qədər ruhiyyə aldılar, nə qədər təşviq elədilər biləm. Bu təşviqlər bahis oldu. Mən özümü çəkəm üstə. Və bunlar yavaş-yavaş baver elədilər ki, bu ittifaq düşür. Xop, siz başladınız yazmağa və bir istedadi var idi. Qəbl az bu ki əllərinizə əldən verəs, o da nəqqaş idi ki, əslən onun üstündə də caizə almışdınız. Bəd az hadisə nəqqaşı nə vaxt özünü göstərdi və əlaqəyi ki qabaqcadan var idi, müttəsil oldu taza şərait cismanizə. Uşaqlıqdan elə əlaqəm vardı nəqqaşıya. در واقع همون که مثلا دیدیم اول دایره جایزه almışdım və əllərimlə net çəkərdim. Onda da öz dostlarımın yanında qəşəng nəqqaş çəkərdim klasda. Bəd az bu ittifaq mən yenə bu idamı verdim. Evdə oturardım. Məsələn, görürsən məcəllələr
oxuyar, gözüm məcəllədə bir təsvir var, oturarım o təsviri çəkərdim. Ya ruznamədə bir təsvir var, oturarım onu açardım. Hər kəs də gələrdi bizə, nəqqaşla özünə aparardı, o tərrahlar ki, əncam verərdi. Ta yetişdim ki, məsələn, intixab riştə eləyəm. Və onda mənim xanvadəm bunu deyir ki, bir gedək bir porsucu eləyək görək, bu riştəyə hünəriyə görə məsələn nə mənə vardı ki, rəhim getsin o hövzədə idamə yəni Hunəristanda ya danışqahda? Hunəristanda. Biz getdik amuzaj pərvərişə və oradan müşavirə aldıq. Dedilər ki, bəli, Hunəristan Raşidiyyə Mərənnidə bir dənə riştə vardı. Orada riştəyə hünəri biz getdik ora. Orada riştəyə niqargər ki, mən dedim ki, həmişə niqargər mənə umur. Mən getmişdim orada ya qrafiki oxuyam, ya nəqqaş. Ki, riştəyə niqargəri var idi. Və niqargərdə mən səbtinam elədim. Ki, dedilər ki, məsələn, niqargər rizdi, pərdazı var, qələmgirisi var. Və rizə karisi çoxdur. Zərif işdir və şair eləyə bilməyəsən. Xub, miniatür deyirlər də, həmin mini kəlməsi ki, vardı. Deyirlər sizə çətin olur. Bəli, mən deyim, xub, mən bunu əncam verə bilirəm. Çünki əlaqəm var, eləyə bilirəm idam. Xub, səbtiram elədik. Mən əvaildə, yəni vaqiyyəti də tənbəllik eləş oldum, yəni. Əslən işləyəmirdim. Bir gün Hacayı ustadı, bizim ustadımız idi. Hamımızı nəsihət eləyirdi büdür. Öz dilimiz danlayırdı da. Məni də ki, o deyərlərə yudu arıtdadı. Düzdür, onda çox narahat oldum məsələn bu məni. Bəli, bu mənə bir çərəkkə oldu ki, yəni özümü tapam. Bu çərəkkə oldu. Mən gəldim təlaşımı, həmklaslarım ki, məsələn 10% təlaş edilər, mən 100% təlaş elədim. O zamandan da mən gecə taymlarımı çox atdım. Ta hünərmənlər deyərlər, ha, gecə saat 2-də, 3-də yatırlar. Düz deyirlər. Saat 3-dən, 4-dən görsən oturuq iş işləyirdi. Mən tərrahi, təmrin filan. Ta ki gəldim, oldum əvvəli kilas oldum. Ki neçə dənə haiz rütbəm oldu, həm Hunəristanda və həm məntəqədə və işlərim yollandı ustaniyə, ustandə də mən əvvəl oldum. Ki yadımdadır ki, mən diplomu alırdım. Bizim 4 dənə ustadımız vardı Hunəristanda və yeri var, adlarını da burada aparım. Ustad Sadiq Molla idi, Ustad Məqsudi ustad idi, Ustad Məhbub Həbbənd idi və Ustad Yusuf Hüseyn idi. Bu 4 dənə bizim ustadı kargahımız idi. Çoxlu təlaşlar ediblər ki, ta mən bu hünərdə bir caygah yetişəm. در واقع bunların üçün əzahal sinni Ustad Mullayı böyük idi onlardan. Bir gün gəldi mənə deyir ki, da qutulurduq gedək də, mənə deyir ki, ay əzimi, bir söz deyim bilə və siz ki vaxtı vardı Huneristan oldunuz. Biz məsələn öz içimizdə bu ustadlarla fikirləşdik ki, bu ki vardır, şayət geçsin gedəcək də qabağa. Məsələn biz də biraz işlər şeyləməz, biz bir irfaq qayıl olduq, bu da qurtular gedər. Vəli deyib biz gördük ki, siz o qədri işlədiniz. İşlədikdə deyib biz səxt tutduq. Səxt tutduqda siz daha yaxşı işlədiniz. Nə qədər səxt tutduq, daha yaxşı işlədiniz. Deyib biz gördük ki, baba, əslən siz fərətər o idi ki, biz zehnimizdə fikr eləyirdik. Danışığımızın, söhbətimizin əvvəlində nəqqaşiyə görə bir kələmə işlətdiniz və dediniz ki, nəqqaş mən məşuqəmdir. Vəli zaman dolandı və siz bir ayrı məşuqə tapdınız və izdivac elədiniz. İstəyirəm dastan izdivacısı bizə tərifləyəsiniz. Allah Ustad Fəriştiyana rəhmət eləsin. Ustad Fəriştiyanın 2 dənə işinin runəmayəsi idi. Bəli.
Mən də be ünvan nümayəndəyə Ulusal Azərbaycan Şərqi bənə dəvət eləmişlər bu nümayəyə. Mən getdim Tehrana. Xanımı Cahidgil ki bizim xanım olurlar. Bəli. Onlar da ki danışçı idilər Tehranda. Onlar da oradan dəvət olmuşdular. Mən orada dərvaqə bütün hünərmənlər hamısı ilə bir əhval-pürsə elədilər və xanım Cahidgil ilə də biz orada aşina olduq ki, buyurdular ki biz həmzəbanıq. Vaqiət budur ki, o hadi bir ləhzədə bu ittifaq düşər. Bu bir ləhzədə o ittifaq düşdü ki, mən xanım Cahiddən demək olar ki, xoşum gəldi. O gün hala mərasim qutuldu. Mərasimdən sonra mən pürsucu elədim bunların dostlarından, həmklaslarından. Xülasə biz onun şumarəsini tapdıq. Təmas şöpəyəm rəddibət elədim ki, mütəəssifانه paşıq vermirdilər. Bilələrinə buyurdum ki, mən istəyirəm şəriki yaşayışım olasınız. Zənnəcim olasınız. Hər zətdə peyci dostlar. Bizim izdivacımız vaqəən sünnəti bir izdivac oldu. Mən gəldim xanvadəmlə mətrəh elədim. Ki anam gizzat getdilər xastiqarlığına və cavab rədd eşitdilər. Çox biləmə çətin oldu vaqəən. Yox eşitmək və dərk eləyirdim xanvadələrə üçün. Biləxərə mənim şəraitim çətin idi ki, hətta məndə ki, yəni yoxu deyəcəklə biləmə. Və neçə irtibat və telefonu və dobara xanvadə getdi və xoşbəxtanə bəd az neçə aylardan sonra sal 95-də Bistiyə ki Şəhribəri 95-də biz izdivac elədik. Elhamdülillah. İnşallah ba həm qocalasınız. İnşallah. Və ərzəyim ki, mənim xanımım da hünərməndidir. Nə gözəl. Və nigargərdir ki, bu ərsədə ba həmlikdə fəaliyyətlərimizi fərq qabaq. Çox gözəl. Axır sualımı soruşum. Hazırsınız ki, əllərinizi qeytərələr biləzə, vəli də nəqqaş olmayasınız. Çox çətin sual idi. İstəyirəm məşuqəzi qoyam do rahidə. Yox, hazır deyil. Hazır deyilsiniz. Mən əlanki caygahımı çox dər istəyirəm. Şayət binəndələr bütün fikir eləyərlər ki, nə qəd bu şeydir ki, məsələn, öz vücudunu çox istəmir. Nə, öcür deyil. Vücuddakı xələ olmadı. Niyaz, çünki mən əllərimin yerini görürəm. Mənim əlim ələm var. Şayət görmürlər kəs. Yaxşı. Və əllərimlə məni çox dağın eləyibdi. Şayət xülasə var söhbətlərimizdə rədd oluruq. Mən sal 81-də bücür olmuşam. Sal 87-də 6-7 il çəkibdi mən özümü tapam. Olubdu ki, gecələr baxardım səqfə ağlardım. Niyə gecələr ağlardım ki, tayin ki mənim anam, atam bunu görməyə, qardaşlarım görməyə ki, mən ağlayıram. Fikir elərdim. Çünki yavaş-yavaş sinə buluğa yetişdikcə həm izdivaca fikir edim, həm ayəndəmə fikir edim, həm ayəndə iş olma fikir edim. Mənə çox çətin olubdu. Olubdu ki, mədarisdə çox adam istəmirdi məndən dost ola. Bəli. Çox adam istəmirdi məhəllədə məndən dostluq eləyə. Rahat deyil, eşitdə hamının baxışları mənə fərq eləydi. Bu bir dənə uşaq ki 10 yaşında bu ittifaq düşüb çox çətindir bu məsail ilə kənar gələ. Və şükür ki şükür olsun ki mən eləyə bildim ki bu demək olar bu məsələdən rahat gözər eləyəm ki. Çox sağ olun. Biz qəblən İlməyin o biri fəslinin qismətlərinin birində bunu işarə elədik ki,
Pəs yaralarımız necə olacaqdı? Amma elə bir zahirən nur o yaraların tərəqi ilə varid olur. Söynürəm ki, nur dolubdu yaşayışıza. Salamat Deyirəm biləsən. Ay əzimi əziz dostlarımız, bir naqabil və əlbəttə bizə əziz hədiyyə təhiyyə ediblər ki, bütün qonaqlarımıza təqdim edirik. Şu yadigarı ilməkdən qalsın. Sizə ki, əlbəttə sizin yaşayışınız doludur, çox gözəl hədiyyədir ki, həm hünəri və əllər zarım olsun ki, ehtiramla təqdim edəcəyik. Salamat olasın.